Təki, hər kəsin qapısında toy büsat olsun deyirik, amma xeyirlə şər də bacı qardaşdır və elimizin bir adəti var. Kimin ki, yaxını dünyasını dəyişər. Qohum əqraba və digər yaxınlar ona başsağlığı vermək üçün evinə toplaşarlar və onun qəminə şərik olmaq istəyərlər. Bu halda da gərək diqqətli olaq və ən azı tibbi maskadan istifadə etməklə ara məsafəsini saxlayıq. Çünki son vaxtlar virusa yoluxmaların çoxunu məhz yaz mərasimləri zamanı qeyd alındığı məlum olub. Yoluxma hallarının əksəriyyəti yas yerlərində baş verir. Xüsusilə rayonlarda və həyət evlərində qaydalara əməl olunmur. Analizlər də bunu göstərir. Tibbi ərazi bölmələrini İdarə Etmə Birliyinin İdarə Heyətinin sədri Ramin Bayramlı jurnalistlərə açıqlamasında belə deyib. Çox təəssüf hissi ilə qeyd etmək istəyirik ki, bir neçə hallar tərəfimizdən aşkar olunubdur. Bu yaxınlarda, bu günlərdə artıq Siyəzən rayonunda 12 yoluxma müəyyən etmişik və bunların hamısı qadınlar və hamısı da yas yerində yoluxanlardır. Epidemioloji təhlillər nəticə nəticəsində göstərilib ki, kifayət qədərdir. Yas yerlərində kütləvi toplaşma və məsafənin gözlənilməməsi və maska istifadə edilməməsi təəssüflər olsun ki, insanlarımız arasında çox ciddi yoluxma hallarına səbəb olur. Koronavirus infeksiyası ilə əlaqədar ölkəmizdə karantin rejimi tətbiq olunan ilk gündən məscidlərlə yanaşı yas mərasim zalları da bağlanıb. Bunun da əsas səbəbi insanların sağlamlığı və təhlükəsizliyidir. Təbii ki, vacib olan üzərimizə düşən yas mərasimləri dəfnlə bağlıdır. Yəni dəfn mərasimində onun yaxınları bir neçə adam gedib yas mərasimində yox, dəfn mərasimində iştirak etməlidir. Onlar evlərinə gəlib ehsan mərasimləri olanda bu ehsan mərasimləri vacib deyil. Məscidlərin bağlanması və mərasim zallarının bağlanması artıq bugün göz önündədir. Bu, insanlarımızın faydası üçündür. Bir əzizini itirən şəxs kütləvi yas mərasimi zamanı digər yaxınlarının sağlamlığını da təhlükə altına alır. Bir virus daşıyıcısı olan şəxsin bu mərasimə qatılması ən pis halda 10 nəfəri yoluxdura bilər. Sosial məsafə olmalıdır, sosial izolyasiya olmalıdır və insanlar çalışdığı qədər biri digərindən əgər məsafə saxlayırsa, bu xəstəliklər də insanlardan uzaqlaşacaq, insanlara artıq yoluxmayacaq. Yaxınlarımızın sağlamlığını təhlükəyə atmamaq üçün yeganə çıxış yolu yas mərasimləri zamanı qeyd edilən qaydalara əməl olunmasıdır. Əks təqdirdə bir yox, bir neçə yaxınımızı itirə bilərik. Zümrüd Tahirqızı, Mirəziz Mirəlioğlu, ATV Xəbər.